Rusiya Fövqəladə Hallar Nazirliyi bugün qəzaya düşmüş AN-26 tipli sərnişin təyyarəsinin axtarış prosesindən görüntülər yayımlayıb. Kanal 13 Qafqaz İnfoya istinadən xəbər verir ki, axtarış vertolyotundan çəkilmiş videoda eniş zamanı təyyarənin çırpıldığı qayanı görmək mümkündür. Kadrlarda həmçinin toqquşmadan sonra təyyarənin parçalarının ətrafa səpələndiyi də yer alıb. Qeyd edək ki, hərəkət edən təyyarənin göyərtəsində 6-sı ekipaj üzvü və 22-si sərnişin olmaqla 28 nəfərin olduğu bildirilir. Qəza nəticəsində sağ qalan olmayıb.